Gürcüstanda ABŞ səfirinin səlahiyyətlərini Emi Dias icra edəcək. Bu barədə məlumatı ABŞ-ın Gürcüstandakı səfirliyi yayıb. Bəyanatda qeyd olunur ki, Dias müxtəlif dövrlərdə ABC-ın diplomatik xidmətinə müxtəlif ölkələrdə, o cümlədən Malavi, Zimbabwe, Afqanistan, Meksika və digər ölkələrdə müxtəlif vəzifələr tutub. O, həmçinin ABŞ-ın Tbilisidəki səfirliyində daxili siyasət şöbəsinin rəhbəri vəzifəsində çalışıb. Məlumatda bildirilir ki, Emi Dias ABŞ Dövlət Departamenti tərəfindən dəfələrlə ali və xüsusi xidmət mükafatları ilə təltif edilib. Xatırladaq ki, indiyədək Gürcüstanda ABŞ səfirinin səlahiyyətlərini Alan Pursel icra edirdi. Hökumətdə kadr dəyişikliklərinə nəyin səbəb olması strukturu dəyişikliyi və yeniliklər siyasi qiymətləndirmələrin mövzusudur. Baş nazirin qərarı ilə regional siyasət məsələləri üzrə dövlət naziri vəzifəsi təsis olunur və bu postu Mamukam Dinaradze tutacaq. O, eyni zamanda baş nazirin müavini vəzifəsini də icra edəcək. İrakli Kobağidzenin bəyanatına görə sentyabrda parlamentin payız sessiyasında Regional İnkişaf Nazirliyi ləğv ediləcək və nazir Qaxaber Quledani infrastruktur nazirinin birinci müavini vəzifəsinə təyin olunacaq. Dinaradzenin tutduğu hüquq mühafizə orqanları məsələləri üzrə dövlət naziri postu isə sentyabrda ləğv ediləcək və yeni aparat rəsmi fəaliyyətə başlayacaq. Müxalifət bu qərarları məsuliyyətsiz yanaşma adlandırır və hakim komandanın strateji baxışa malik olmadığını bildirir. Gürcü arzusunda isə bəyan edirlər ki, hakimiyyətin əsas məqsədi regionların dəstəklənməsi və inkişafıdır. Yeni təşəbbüs qrupu kilsəni və tarixi şəxsiyyətləri qorumaq üçün qanunvericilik bazasının sərtləşdirilməsini tələb edir. Təsisçilərin sözlərinə görə onlar müvafiq müraciətlə qanunverici orqana müraciət edəcəklər. Həmçinin vətəndaşlarla məsləhətləşmələrə başlanılır. Bəyanata əsasən bu təşəbbüs kilsənin müqəddəslərin və tarixi qəhrəmanların təhqir olunmasına görə məsuliyyətin müəyyən edilməsini nəzərdə tutur. Sabiq prezident Mixail Saakashvilinin süni intellekt vasitəsilə öz avatarını yaratmaq planı da siyasi qiymətləndirmələrin mövzusudur. Milli hərəkatda hesab edirlər ki, Saakashvili partiyanın təsisçisi kimi siyasi proseslərdə birbaşa iştirak edə bilməlidir. Müvafiq olaraq partiya üzvlərinin fikrincə müasir texnologiyalar dövründə bu ideya heç də qeyri-ciddi görünmür. Xatırladaq ki, Mixail Saakashvili öz avatarını süni intellektlə hazırlatdığını bəyan edib. Məhbus prezident öz rəqəmsal analoqunun yaradılacağını məhkəmə prosesində anons etmişdi. Beynəlxalq Yenidən Qurma və İnkişaf Bankı Gürcüstanın maliyyə sektoruna dəstək layihəsi üçün $35 milyon ayırır. Maliyyələşmə Gürcüstanda bank rezolюsiya mexanizmlərinin təkmilləşdirilməsi üçün nəzərdə tutulub. Müvafiq sazişə Maliyyə naziri Laşa Xutsişvili və Dünya Bankının Cənubi Qafqaz üzrə regional direktoru Roland Price imzalayıblar. ABŞ Mərkəzi Komandanlığının bəyanatına görə ABŞ ordusu İrana şiddətli hava zərbələri endirib. Məlumata görə hücumların hədəfi İran İslam İnqilabı Keşikçiləri Korpusunun onlarca obyekti, hərbi komandanlıq mərkəzləri, raket və pilotsuz uçuş aparatlarının istehsalı obyektləri, habelə sahil müşahidə və müdafiə sistemləri olub. Cavab olaraq İran İslam İnqilabı Keşikçiləri Korpusundan bildiriblər ki, İordaniyadakı ABŞ bazasına və komandanlıq mərkəzinə zərbə endiriblər və nəticədə bir neçə Amerikalı zabit həlak olub. Hərbi dəniz qüvvələri isə Hörmüz boğazına 3 tankerə hücum edib. İranın bəyanatına görə bu gəmilər təhlükəli və qanunsuz marşrutla hərəkət edirmişlər. Ermənistanın baş naziri Nikol Paşinyanın bəyanatına görə Avrasiya İqtisadi İttifaqı ilə Avropa İttifaqı arasında seçim barədə referendum Ermənistanda o zaman keçirilə bilər ki, ölkə Avropa İttifaqına üzvlük üçün müraciət etsin. Hələlik isə ölkə alternativlərin formalaşdırılması prosesindədir. Onun sözlərinə görə Rusiya ölkənin alternativ məsələsini bu gün həll etməsini istəyir. Paşinyan qeyd edib ki, Rusiya və Avrasiya İqtisadi İttifaqı bazalarına Ermənistan məhsullarının ixracı ilə bağlı problemlər Ermənistanın siyasi və iqtisadi alternativə malik olma qərarı verdiyinə görə yaranıb. Bununla yanaşı Ermənistanın baş naziri ölkəsinin Rusiyanın yaxşı və ya pis tərəfdaşı olması barədə fikirlərə diqqət çəkib. 2022-ci ildə Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatı öz öhdəliklərini yerinə yetirməyəndə, Qarabağdakı Rus sülh maramlıları öz öhdəliklərinə əməl etməyəndə Ermənistan nə ilə pis tərəfdaş idi? Ermənistan kimsəyə nə pislik etmişdi ki, Belarus prezidenti Ermənistan kimə lazımdır bəyanatını verdi. Suveren ölkə haqqında bunu necə demək olar? İndi isə biz Ermənistanın kimə lazım olduğunu göstəririk. Ermənistan Çinə, ABŞ-a, İrana, Avropa İttifaqına, Gürcüstana, Böyük Britaniyaya, Fransaya, Almaniyaya lazımdır və bütün bu tərəfdaşlar bizə də lazımdır, deyə Nikol Paşinyan bildirib. Rusiya gecə saatlarında Ukraynanın müxtəlif vilayətlərini bombalayıb, həlak olanlar və yaralananlar var. Dnepropetrovsk vilayət hərbi administrasiyası rəhbərinin bəyanatına görə
Krivoy Rog yaxınlığında evlərdən birində 6 nəfər, o cümlədən 3 uşaq həlak olub. Onun sözlərinə görə daha 8 nəfər yaralanıb. Hücumların hədəfi Kiyevdə olub. Orada bir nəfər həlak olub. Şəhər meri Vitali Klitschkonun məlumatına görə zərbələr nəticəsində bir neçə obyektdə yanğın baş verib. Lvov merinin bəyanatına görə isə şəhərdə 15 nəfər xəsarət alıb. Bir neçə sakin də hələ dağıntılar altında axtarılır. Avropa Komissiyası bu gün Ukraynaya 3,47 milyard avro məbləğində vəsait ayırıb. Bu məbləğ 90 milyard avroluq güzəştli kredit proqramı çərçivəsində təmin ediləcək. Avropa Komissiyasından aydınlaşdırıldığına görə bu vəsait təcili hərbi ehtiyacların ödənilməsinə, o cümlədən uzaq məsafəli reaktiv dronların, raketlərin və Gripen tipli qırıcıların maliyyələşdirilməsinə yönəldiləcək. Ukrayna sərhədindən təxminən 95 kilometr aralıda Polşa ərazisində naməlum obyekt düşərək partlayışa səbəb olub. Bu barədə Polşa silahlı qüvvələri məlumat yayıb. Məlumata görə Rusiyanın Ukraynaya etdiyi kütləvi hava zərbələri fonunda hava hücumunda müdafiə radiolokasiya və kəşfiyyat sistemləri işə salınıb. Polşanın baş naziri Donald Tuskun sözlərinə görə bu dronların hədəfinin Polşa olduğunu düşünməyə heç bir əsas yoxdur. Baş nazir Polşanın hava məkanını pozan obyektin düşdüyü yerə baxış keçirib və ilkin məlumatı bunun ehtimalla Rusiya qanadlı raketi olduğunu təsdiqləyib. İspaniya və Fransada tüğyan edən meşə yanğınları iqlim dəyişikliyini Avropaya yaratdığı təhlükəni aydın şəkildə göstərir. Bu barədə Böyük Britaniya hökumətinin İspaniya və Fransa ilə birgə yaydığı bəyanatda bildirilir. Keçən həftə Madrid və Bordo yaxınlığında meşə yanğınlarının 10 minlərlə hektar ərazini məhv edib, yüzlərlə evi yandırıb və 300 mindən çox insanın təxliyə olunmasına səbəb olub. Fransa hakimiyyətinin məlumatına görə yanğın hazırda nəzarət altındadır və gözlənilən yağışlar onun tam söndürülməsinə kömək edəcək. Həmçinin Fransada yanğın törətməkdə şübhəli bilinən 2 şəxsin saxlanıldığı bildirilir. Təhsil Nazirinin müavini dərsliklərin hazırlanması prosesinə cəlb olunmuş mütəxəssislərlə görüşüb. Görüşün məqsədi bu prosesin qiymətləndirilməsi, təcrübənin təhlili və digər məsələlərin müzakirəsi olub. Tamar Maxaraşvili qeyd edib ki, prosesin təhlili keyfiyyətli təhsil resurslarının yaradılmasını təmin edir. Müxtəlif sahələrin mütəxəssislərinin birgə işi isə dərsliklərin daha da təkmilləşdirilməsinə və milli tədris planının tələblərinə uyğunlaşdırılmasına xidmət edir. Görüşdə dərsliklərin hazırlanmasında iştirak edən müəlliflər, illüstratorlar, kartoqraflar, tərtibatçılar, elmi rəyçilər, psixoloq metodistlər, redaktorlar və nazirliyin nümayəndələri iştirak ediblər.